4.4 Qısa Tamaşalar Festivalı bugün öz işinə yekun vurur. Artıq ikinci dəfədir keçirilən festival bu dəfə Şuşa ilinə həsr olunub. Festival çərçivəsində hər gün iki tamaşa nümayiş etdirilir, ardınca isə panel müzakirələr aparılır. Bu iki festivalın proqramına 12-si müsabiqə tamaşası olmaqla, 6-sı müsabiqədən kənar tamaşa olmaqla cəmi 18 tamaşa daxildir və bu il ötən ilkindən fərqli olaraq beynəlxalq proqram da var, həm xarici qonaqlar dəvət olunub müxtəlif ölkələrdən, o cümlədən Gürcüstanın Kotemar Canşvili adına akademik dram teatrının hazırladığı Kreiser sanatlısı tamaşası da təqdim olunub. Müsabiqə proqramına daxil olan tamaşalar müsabiqə tərəfindən baxılır, dəyərləndirilir və müzakirələrə çəkilir. Müsiflər heyətinə gəldikdə isə onlar 3 ən yaxşı tamaşanı seçəcəklər. Həmçinin ən yaxşı aktyor və ən yaxşı aktrisa nominasiyaları üzrə də mükafatlandırma gözlənilir. Eyni zamanda bu dəfəki festivalın yekununda həm də gənc teatr şünaslardan ibarət ekspertlər qrupuna bir ən yaxşı tamaşa seçmə imkanı verilib. Festival çox önəmlidir ona görə ki, aktyorlar, rejissorlar özü özlərinə və teatr adamlarına hesabat verirlər. Bugün biz gənclərin hesabatını görürük. Bugün gənclər yaşlı nəsillə, ustalarla görüşüb söhbət eləməyini imkanı tapır. Mən Azərbaycan teatrında ustalığa tərəf yürüməyi bacara biləcək və ona layiq ola bilən düşünən gənclik gördüm, bu məni sevindirdi. Çox yaxşıdır, niyə? Çünki biz yeni bir dialoga giririk və bu yeni dildə yeni nəslin əsas təqdimatıdır və Azərbaycanın hər yerindən öz teatr töhfəsini verən insanlar gəlir və mövzu da çox gözəl bir mövzu ki, qoyulub, düzdür, azad mövzudur, amma hər halda bu Şuşa ili ərəfəsində hər bir yaradıcı insanların bu zəfərə öz töhfəsini vermək istəyir və yaxud da bir yaradıcı olaraq boy verərək özünü mənəm demək istəyir, boy göstərir və bu boyları görmək əlbəttə çox xoşdur. Tədbir milli teatr prosesini canlandırmaq, teatr sənətçilərini yeni yaradıcı təşəbbüslərə təşviq etmək məqsədi daşıyır. Həmçinin festivalın əsas məqsədlərindən biri də pandemiyadan sonra teatrımıza yeni nəfəs verməkdir. Çinara Vaqif, Sədrəddin Mirzəyev, Telesəhər.